Bugün saat 19 radələrində Ulduz stansiyasında sərnişin stansiya yoluna düşüb. Bu barədə Bakı metropolitenindən bildirilib. Məlumata görə dərhal təmas reisindən yüksək gərginlik çıxarılıb, təcil və təxirə salınmaz təcili tibbi yardım xidməti dəvət olunub. Sərnişin stansiya yolundan çıxarılıb, təmas reisinə yüksək gərginlik verilib, qatar yola salınıb. İntervaldan əlavə 24 dəqiqə yubanma yaranıb. Hazırda yaşıl və qırmızı xətlərdə hərəkət intervallarının tənzimlənməsi və qrafik üzrə yubanmanın aradan qaldırılması işləri aparılır. Sərnişinin səhhəti barədə əlavə məlumat veriləcək. Qeyd edək ki, bugün Bakı metropoliteninin 28 may stansiyasında da sərnişin stansiya yoluna düşərək ölüb. Ulduz metro stansiyası